Regional turizmin inkişafını hədəfləyən Ritm proqramı ictimaiyyətə təqdim edilib. Məqsəd bölgələrdə turizm startaplarının dəstəklənməsi, eləcə də investisiyaların cəlb edilməsini təmin etməkdir. Layihə yerli əhalinin sahibkarlıq sahəsində potensialını inkişaf etdirəcək, eləcə də turizm üzrə fəaliyyət göstərən kiçik və orta sahibkarların dəstəklənməsi istiqamətində çalışacaq. Ritm layihəsinə turizm yönlü startap ideyaları olan şəxslər cəlb olunacaqdır. Bu sənədə əsasən müvafiq meyarlara, əsasən seçilmiş startaplara 3 il müddətinə innovasiya fəaliyyətindən əldə edilmiş gəlirlərdən vergi imtiyazı verilir. Düşünürəm ki, Ritm layihəsi çərçivəsində iştirakçıların bu barədə məlumatlandırılması və bu sənədin dəstək aləti kimi təşviq olunması çox faydalı olar.